Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Əziz və dəyərli Müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucağı böyük olan Rəbbimizdən haqq təqvası ilə qorumağı nəsiyyət edirəm. Bugünkü toxunacağımız məsələ təbrikləşmə barəsindədir. Daha doğrusu, Müsəlmanların Ramazan bayramında, Qurban bayramında bir-birlərini təbrik etmələri və sual verilir ki, ümumiyyətlə, yəni şəriətimizdə təbrikləşmə forması varid olubmu? Yəni sünnədə müsəlmanların bir-birlərini bayram münasibəti ilə təbrik etmələri hansı formada varid olub? Və yaxud da cümə günü. Cümə günü müsəlmanlar hər həftə bir yerə toplandıqları üçün cümə namazından sonra cümə mübarəkdir deyə bir kəlmə varid olubmu? Çünki bəziləri qeyd edirlər ki, cümə günü də bayram günü olduğu üçün müsəlmanlar bir-birlərini təbrik edirlər. Yəni sənin cümən mübarəkdir deməyin Allaha dua edirəm ki bu cümə gününü sənin üçün mübarək etsin deməkdir. Yəni Allah Taala'ya dua edirsən onun üçün. Yəni cümənin xeyirli, bərəkətli olması üçün. İlk öncə onu bilməliyik ki, dəyərli müsəlmanlar, İdil mübarək, yəni bayramın mübarək, yəni bayram sözü yəni şəriətdə, lüğətdə mənası nədir və həmçinin də İstilahi mənası nədir? Yəni, şəriət ona hansı tərifi qoyub? Yəni, bayram nə deməkdir? Ona görə də eyd sözü, ərəb sözü olur, adə yaudu, yəni qayıtmaq deməkdir. Yəni, qayıtmaq nə mənada? Qayıtmaq o mənada ki, alimlər söyləyirlər ki, hər il və yaxud da hər ay, hər həftə eyni vaxtda, eyni saatda insanların bir yerə qayıtmaqlarına bayram deyilir, bayram günü deyilir. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimahullah deyir ki, İd insanların hər il, hər ay, hər həftə bir yerə toplandıqları bir vaxtdır. Nə zaman ki, müsəlmanlar hər il, hər ay, hər həftə eyni vaxtda bir yerə toplanırlarsa, məsələn, cümə günü. Hər həftənin 5-ci günü, biz bilirik ki, saat 1-də cümə namazıdır və hər saatda, əlhamdülillah ki, müsəlmanlar o vaxtda məsciddə cümə günü olurlar. Ona görə də İbn Qeym rahimahullah deyir ki, Zadul Mead kitabında deyir ki, bu hər həftə təkrarlanan olduğu üçün bayram günü sayılır. Və bununla bizə məlum olur ki, müsəlmanların iki yox, üç bayramı vardır. Ramazan bayramı, Qurban bayramı və həmçinin də cümə günü. Cümə günü müsəlmanlar üçün nədir? Bayramdır. İbn Arabi rahimahullah deyir ki, hər il şənlik gətirdiyi üçün qaydalan deməkdir. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm biz bilirik ki, Mədinəyə gəldikdə Mədinə əhlinin bayram keçirdiyini görür. Ona görə də Allah Rasulü ümmətinə, sahabələrinə deyir ki, Allah Taala bu iki bayramı bizim üçün daha xeyirlisi ilə əvəz etdi. Mədinədə sahabələrə deyir, Allah Taala bu iki bayramı bizim üçün daha xeyirlisi ilə əvəz etdi. Bu da nədir? Qurbanlıq və həmçində deməli Ramazan bayramıdır. Ramazan bayramıdır. Və bildik ki, əlhamdülillah ki, bayram hər il eyni vaxtda müsəlmanların, insanların hər ay, hər gün, hər həftə insanların qayıtdığı bir şeyə deyilir. Və bayram gününü, əlhamdülillah ki, müsəlmanlar çalışmalıdırlar ki, öz ailələri ilə, yaxınları ilə bir yerdə gözəl bir şəkildə sevincli, xoş keçirsinlər. Çünki müsəlmanın bayramıdır. Necə ki, bu barədə Ayşə rəziyallahu anha deyir ki, bayram günlərin birində Allah Rasulü sallallahu aleyhi ve sellem həbəşilər gəlmişdir və həbəşilər də bilirsiniz ki, nizə və qılınc oynadan idilər və bu işdə də mahir idilər və Allah Rasulü onların bu cürünə, yəni qılınc oynatmalarını və nizə ilə oyunlar göstərmələrinə qadağan etmədi. Və Ayşə rəziyallahu anha deyir ki, mən də Allah Rasulundan onlara baxmağı istədim və Peyğəmbər sallallahu aleyhi ve sellem də mənə icazə verdi. Və Ayşə rəziyallahu anha deyir ki, yəni çənəmi qoydum Peyğəmbər sallallahu əleyhi və səlləmin çiyninə və baxdım, başladım onlara baxmağa. Bu zaman Ömər rəziyallahu anh gəlir və onların qarşısını almaq istəyir. Onların qarşısını almaq istəyir, lakin Allah Rasulü sallallahu əleyhi və səlləm qoymur və deyir ki, burax onları, qoy yəhudlər bilsinlər ki, bizim din nədir, asandır və bizim də bayramımız var. Mən asanlaşdırmaq üçün göndərildim, çətinləşdirilmək üçün deyildir. İbn Rəcəb rahimehullah deyir ki, heç şübhə yoxdur ki, bayram günlərində qılınc oynatmaq, nizə oynatmaq və s. kimi şeylər nədir? İcazəlidir. Hətta digər əhlüsünni imamları bayram günlərində yiyib içmək
ve sevincli ve fərəhli günü keçirməyi, gözəl keçirməyi tövsiyə edərdilər. Necə ki, Əli radiyallahu anhdan gəlib ki, o deyərdi ki, kim nafilə orucunu tutmaq istəyirsə, qoy 4-cü günü, yəni cümə axşamı tutsun. 5-ci günü, yəni cümə günü tutmasın, çünki bu günü yeyib içmək və həmçində zikir etmək günüdür. Muhammed Sirin rahimahullah deyərdi ki, kişilər bayram, deməli, bayram münasibəti ilə cümə günləri öz ailələri üçün yəni şirniyyatdan qonaqlıq vermələri daha nədir? Daha gözəldir bir əməl olaraq. Ona görə də sələflər yəni bayram günlərində istər bu Ramazan ayı olsun, istər qurbanlıq bayramı olsun. Elhamdülillah biz bilirik ki, artıq qurbanlıq bayramına çox az bir günlər qalıb. Yəni bu günlərdə nə edərdilər? Gözəl bir şəkildə o bayramı nə edir? Ailələri ilə bir yerdə keçirərdilər. Və sonra burada qeyd olunur ki, yaxşı, biz bildik ki, bayram müsəlmanların 3 dənə bayramı var. Yaxşı, bu bayramlarda təbrikləşmə necə? Hansı formada bizə sünnədə varid olub Peyğəmbər sallallahu əleyhi və səlləm və sahabələri, tabinlər, 4 məzhəb imamları bir-birlərini bayram münasibəti ilə necə təbrik edərlər? Yəni, sünnədə bu barədə nə varid olub? Və deyilir ki, deməli, bayram təbrikləşmələri böyük bayramlarda bizlərə Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrindən dinindən varid olub. Və burada Şeyx Fovzan hafizahullaha sual verirlər və Şeyx Fovzandan soruşurlar ki, Ramazan ayını ayın mübarəkdir. Eydil mübarək. Yəni bu cür nə təbrikləşmə şəriətdə əsli varid olubmu? Və Şeyx deyir ki, hafizahullah, Ramazan ayının gəlməyi münasibəti ilə edilən təbrikləşmələrdə heç bir şey yoxdur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrini Ramazan ayının gəlməsi münasibəti ilə müjdələyərdi və onları salih əməllər etməyə təşviq edərdi. Necə ki, bu barədə hədislərdə varid olub. Allah Rasulü sallallahu əleyhi və səlləm sahabələrinə deyir ki, ey sahabələr, ey insanlar, sizə deyir, əzəmətli, mübarək bir ay gəlmişdir. Ramazan ayı və yaxud da qurban bayramı, qurban ayı, yəni Zülhiccə ayı. Yəni, bu ayda Allah Rasulü sahabələri müjdələyər və xeyirli, salih əməllər etməyə onları nə edərdi? Yönəldərdi. Ona görə də Şeyx Fovzan Hafizahullah deyir ki, Allah Taala ayətini zikr edir Yunus surəsində, de ki, Allahın neyməti və mərhəməti ilə ancaq onunla bir sevinsinlər. Bu ayın gəlməsi münasibəti ilə təbrik etmək və fərəhlənmək xeyrə olan rəğbətə nə deyib, dəlalət edir və sələf, Peyğəmbər sallallahu əleyhi və səlləmi izləyərək bir-birlərinin Ramazan ayının gəlməsi ilə nə edərdilər? Müjdələyərdilər. Bir-birlərini müjdələyər və sevinərdilər. Deməli, burada şeyxlərdən biri deyir ki, qurban və Ramazan ayında təbrikləşmə, yəni sahabələr sual verirlər ki, sahabələr bir-birlərini təbrik edərdilər. Şeyx deyir ki, sahabələrdən varid olub ki, onlar Ramazan və həmçində qurban bayramı münasibəti ilə bir-birlərinə bu cürlə dua edərdilər. Təqabbəlallah minnə və minkum. Yəni, bu cürlə dua forması sünnədə varid olub. Və sonra burada gətirir İbn Teymiyyədən ki, ondan soruşurlar ki, İdil mübarək, yəni bu cürlə dua etmək, yəni təbrikləşmək, yəni sünnədə varid olubmu, əsli varmı? Və o da deyir ki, bu cür demək daha yaxşı olar. Təqabbəlallah minnə və minkum. Çünki bunun əsli sünnədə gəlib. Təqabbəl Allah minnə və minkum bu cürlə təbrikləşmənin əsli sünnədə gəlib sahabələrdən. Necə ki, bu barədə alimlərdən də rəvayət olunur. Məsəl üçün, deyir İmam Əhməd rahimahullah, çünki bilirsiniz ki, İbn Teymiyyə rahimahullah Hənbəli məzhəbində olub. Və İmam Əhməd rahimahullah deyərdi ki, mən ilk olaraq təbrik etmirəm. Yəni, məni təbrik etsələr, cavab verirəm. Çünki ilk təbrik etməyə gəldikdə isə bu barədə sünnədə əmr gəlmir. Və həmçində Şeyxülislam deyir ki, qadağa da gəlmir. Ona görə də İmam Əhməd rahimahullah ilk olaraq təbrik etməzdi. Lakin kimsə təbrik edərdisə onu qarşılığında təqabbəlallah minnə və minkum. Yəni bu cürlə təbrik edərdi və İmam Əhməd rahimahullah deyərdi ki, çünki salama cavab vermək vacibdir. Və sonra Şeyxülislam İbn Teymiyyə rahimahullah deyir ki, hər iki tərəf də bu məsələdə düzdür, doğrusunu isə Allah subhanahu wa taala bilir. Şeyx Hüseynin rahimahullahdan bu barədə soruşurlar və bayramla təbrikləşmə olarmı və buna dəlil varmı? Cavabında deyir ki, Şeyx Hüseynin rahimahullah, bayramla təbrikləşmə olar
Ve bunun da müəyyən bir forması yoxdur. İnsanların adətində nə təbrikləşmə varsa, onlar etməkdə günah deyil. Və bu sahabələrdən də varid olub. Hətta insanlar arasında, yəni görürsən ki, geniş yayılıb ki, insanlar bir-birlərini Ramazan münasibəti ilə bayram mübarəkdir və yaxud da Qurban bayramında Qurban bayramı mübarəkdir deyə bir-birlərini təbrik edirlər. Və şeyxdən soruşurlar ki, bəs qucaqlaşmaq və həmçinin əl sıxmaq necə? Və şeyx deyir ki, bu şeylərdə də problem yoxdur. İnsanlar bunu ibadət üçün etmirlər. Yəni, bunu sevinç, təbrik və bir-birlərinin hörmət naminə edirlər, əgər bunda günah yoxdursa. Yəni, bu əməllərdə, bu təbrikləşmədə günah olan sözlər yoxdursa, yəni, əlində içki tutub bir-birini təbrik etmirlərsə, əlhamdülillah ki, yəni, burada heç bir günah yoxdur və müsəlmanların Ramazan ayı Qurban bayramında bir-birlərini təbrik etmələri və salih əməllərin etmələri ilə bir-birlərini nədir? Müjdələməsi xeyirli olan əməllərdəndir. Yaxşı, cümə günü biz. Cümən mübarəkdir. Və biz bildik ki, müsəlmanın 3 dənə bayramı var. Çünki hər həftə müsəlmanlar bir yerə toplanırlar. Hər həftə bir yerə toplandığılarına görə bayram günüdür və cümə günündən sonra müsəlmanların bir-birlərini əl sıxıb, qucaqlamaları, təbrik etmələri, cümə mübarəkdir demələri duadır və bu barədə sünnədə bir şey varid olunmu? Xeyr. Əhl-i sünnə imamları deyirlər ki, bu barədə nə Quranda, nə də sünnədə heç bir şey varid olmayıb. Əlhamdülillə biz bilirik ki, Buxari kimi, Müslim kimi, Əbu Davud, Tirmizi, Nəsai, sünnən əsərləri, səhih kitablarda, səhih hədislər toplusunda cümə babı, cümə bölümü, cümə günün ədəbləri, cümə günün fəziləti biz bilirik ki, əlhamdülillə bu barədə geniş şəkildə hədislər varid olub. Və biz bilirik ki, cümə günü ən xeyirli olan bir gündür. Çünki Adəm əleyhissalam bu gündə yaradılıb. Adəm əleyhissalamın tövbəsi bu gün qəbul olunur və yer üzündə bu günləri endirilir və qiyamət günü də cümə günü qopacaq. Və cümə günün elə bir xeyirli, elə bir saatı var ki, o günü, o saatda kim Allah Taala dua edirsə, Allah Subhanahu Taala onun dualarını qəbul edər. Və yaxud da cümə günü ilk saatında məscidə kim gələrsə, sanki bir dəvə qurban kəsmiş kimidir. Bu barədə hədislər doludur. Lakin cümə gününün namazından sonra, cümə günü edilən ibadətlərdən sonra müsəlmanların bir-birlərini təbrik etməsi, cümə mübarəkdir deyə bir-birləri üçün dua etməsi barəsində bircə dənə belə uydurma belə bir hədis də varid olmamışdır. Amma bayram namazları üçün, Ramazan və Qurban bayramı üçün dua və zikirlər varid olub və biz söylədik ki, gəlib bayramı mübarək, təqəbbəlallah minnə və minkum. Bu cürlə dualar varid olub sahabələrdən və həmçinin də alimlərdən. Lakin cümə günü bu barədə heç bir şey varid olmayıb. Ona görə də bəli, biz də deyirik ki, cümə günü bayram günüdür. Lakin bayram günü olmasına baxmayaraq, sahabələr bir-birlərini cümə mübarəkdir deyə bir-birlərini təbrik etməyiblər. Əgər kimsə bunu iddia edərsə, qul hətu burhanakum in kuntum sadiqin. Əgər doğru danışırsan, dəlilinizi gətirin. Dəlili gətir ki, İmam Əbu Hanifə rahiməhullah, İmam Şafii rahiməhullah bir-birlərini cümə namazından sonra təbrik edərək bir-birlərinə cümə mübarəkdir deyə, Allah qəbul etsin deyə bir-birləri üçün bu cürlə nədir? Dua etmişlər. Və ona görə də burada əlhamdülillah ki, şeyxlərə bu barədə soruşurlar və burada deməli, Şeyx Fovzan Hafizahullahdan soruşurlar, həmçin Şeyx Hüseynindən soruşurlar və həmçində Şeyx Abdülmoxsir Əl-Abbaddan soruşurlar ki, cümə günü müsəlmanların cümə mübarəkdir deyə bir-birlərini təbrik etməsi varmı? Və Şeyx Fovzan Hafizahullah deyir ki, əvvəlkilər deyir, yəni salih sələflər belə etməzdilər. Biz də belə olmalıyıq. Şeyx Abdülmoxsir Əl-Abbad deyir ki, mən bu barədə heç bir şey bilmirəm. Yəni bu barədə heç bir şey sünnədə varid olmamışdır. Və biz bilirik ki, əlhamdülillah ki, Allah Rasulünün zamanında da cümə namazı qılınıb. Bilal Rəcəlan azanı verərdi və Allah Rasulü minbərə çıxar, xütbə verər və sonra cəmaata cümə namazını qıldırardı. Lakin cümə namazından sonra Allah Rasulünün Əbu Bakr da Allah Rasulünün Ömər Həzrət Əlini qucaqlayaraq bir-birlərini cümə mübarəkdir. Və yaxud da burada Şeyx Fovzana sual verirlər ki, bu günlərdə geniş yayılıb ki, telefonlara təbrikləşmə gəlir. Cümə günü görürsən ki, səhər tezdən cümə mübarəkdir deyə təbrik duaları gəlir. Yəni, bu cür nə şeylərin heç birinin sünnədə əsli yoxdur, dəyərli müsəlmanlar. Bu barədə heç bir şey varid olmuyor.
Ona göre de eğer bu barədə bir dəlil varsa, dediğimiz kimi, qul hatu burhanakum in kuntum sadiqin. Eğer doğru deyirsinizsə, dəlilinizi gətirin, biz de elhamdülillah ona nə edək, riayet edək. Bəli, cümə günü əfsər gündür, fəzilətli gündür, xeyirli gündür, lakin o barədə cümədən sonra cümə mübarəkdir deyə bir dua forması, zikir forması varid olmamışdır. Amma Ramazan və Qurban bayramında bu cür dua formaları varid olmuşdur. Doğrusunu Allah bilir. Allah'a emanet olun. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.